Neçe il bundan önce buraya geldiniz? İlk önce bütün Azerbaycanımızı, Türk dünyasını salamlayıram. Çok sağ olun, hoş gelmişsiniz, safa getirmişsiniz. Ben 2000'inci ildən bəri Hollandiyada yaşayıram. Ama Azerbaycan kültürümüzü yaşadıram, həmişə sazımla, sözümle. Allah gibi yaşıllıqlar ölkəsi, göllər ölkəsi, Hollandanı Hollandalılar cenneti çevirir. Arzu edirəm ki, her bir Azerbaycanlı, her bir Türküm deyən insan bir-birindən həmrəy olsun, bir-birinə yaxın olsun, bir-birini sevsin. Vətən gözəldir, əlbəttə ki gözəldir. Amma həyatı da gətirib bizi bura. Mənim bir Azərbaycanım şey. Hoş gördük Şamil bəy. Biz bugün hardayıq? Özəlliklə biraz bundan öncə də anlattı. Sizin öz dilinizdən eşitməliyəm. Mən bildiyim də ki Hollandiyanın Rotterdam'ındayıq. Rotterdam'ı biraz bizə anlatar mısınız? Yenə hoş geldiniz. Çok Allah sizin canınız sağ eləsin. Sabah bizim Azərbaycanımızın birisi de Azerbaycan. Saygıdeğer, değerli soydaşlarımız, biz Hollandiya'dayız. Hollandiya'nın Rotterdam'ında bir değerli soydaşımız, dildaşımız, Sayın Şamil Bey. Şamil Bey, çok sağ olsun, var olsun. Bir neçə gün bundan önce yaz bayramıydı. Yaz bayramında bir orada bir kutlama var idi. Orada bir şenlik töreni var idi. Oraya katılmıştık. Orada tanıştık. Sağ olsun, var olsun, bizi Hollandiya'nın çok çeşitli bir bölgelerine bizi götürdü ve özellikle de ki bugün oturduğumuz yer Şamil Bey'in diyebilirim ki bağıdır, bahçasıdır, her yer, yani Hollandiya'nın her bir yeri, her yere gittiğimizde bağ, bahça, güller, çiçekler, sonra göletler, sular ve özellikle yamyaşıllık ölkəsidir. Ne kadar da bunun üzerinde biz danışsaq yine de az yetiririk. Bugün doğanın koynundayıq. Özellikle böyle ağaclar vardır. Göze el böyle bir esinti gelir. Arkamızda böyle bir suyun bir şırıltısı vardır. Güzellik var. Her yerde yamyaşıl var. Ve bir özellik vardı ki Sayın Şamil Bey'in de koynunda qopuzumuz. Azerbaycan'dan getirdiği bir qopuz vardır. O qopuzun mən bu gizlilerini, bu sırlarını soracağım. Buna göre ki, qopuz bizim varlığımızdır, dilimizdir, bizim kültürümüzdür, bizim keçmişimizdir. Deyə bilərəm ki, dilimizin varlığıdır. Hoş gördük sizi Şamil Bey. Öncə Hollandiyadan başlayacağıq. Haralısınız, nə zaman, kimsiniz, nə zaman geldiniz? Doğrudur, yani her yere gittiğimizde bizim için bir övgüdür, bizim için bir şereftir. Azerbaycan Türkleri, yani dünyanın her yerinde gittiğimizde orada iş adamları olsun, orada bir güzellik olsun, orada bir iş kursunlar. Bu da bizim için büyük bir varlıktır. Yani sizin zenginliğiniz ölkənin zenginliğidir, elimizin zenginliğidir. Buyuruz, söz sizdədir. Öncelikle teşekkür ederim. Çok hoş geldiniz, sefalar getirdiniz. Çok sağ olun, var olun. Ben Şamil Aydınoğlu. Benim bir tarafım Gedebey, Taşkesen, Kəlbəcər, Gəncə. Geldim Hollandiya. Burada qalası oldum, burada çalışıram. Evlendim, burada toy elədim. Şükürler olsun, her şey çok güzel, çok yaxşı. Biz hal-hazırda Hollanda'nın Rotterdam şehrindeyim. Rotterdam bizdir. Ben bu sazı artık en azından 40 ildir yaşadıram her yerde. Uşaq vaxtından. Konsertlerde, toylarda, şenliklerde, bayramlarda. Şükürler olsun, hal-hazırda Hollandiya'da nüfuzumuz çoxalmaqdadır. Toylar, şenlikler hep beraber burada keçiririk yani. Özellikle bunu sormalıyam ki, yaklaşık Hollandiya'da ne kadar Türk yaşayır? Azerbaycan Türk olsun ya Türkiye Türk olsun. Duyduğumdan dolayı burada bir şenlik olur, düğün olur. Böyle şenliklerimizde Türk şarkıları, türküler seslenir, mahnılarımız seslenir. Bu özü bir erdemdir, bu özü bir...
Şükürler olsun, her şey çok güzel, çok yakışı. Biz hal-hazırda Hollanda'nın Rotterdam şehrindeyiz. Rotterdam'ızdı. Ben bu sazı artık en azından 40 ildir yaşadıram her yerde. Uşaq vaxtından, konsertlerde, toylarda, şenliklerde, bayramlarda. Şükürler olsun, hal-hazırda Hollanda'da nüfuzumuz çoxalmaqdadır. Toylar, şenlikler hep beraber burada keçiririk yani. Özellikle bunu sormalıyam ki, yaklaşık Hollanda'da ne kadar Türk yaşayır? Azerbaycan Türk olsun ya Türkiye Türk olsun. Duyduğumdan dolayı burada bir şenlik olur, düğün olur. Böyle şenliklerimizde Türk şarkıları, türküler seslenir, mahnılarımız seslenir. Bu özü bir erdemdir, bu özü bir değerdir. Yani dünyanın her yerine de serpilse, İlk önce öz varlığımızı yaşatmak, dilimizi yaşatmak. Yani az değil, bu ülkede yaşayırım. Benim uşaqlarım da öyle büyüyür. O şeyde, o ruhda büyüyürler. Azerbaycan uğrunda mesela. Sevirler. Ben Azerbaycan'a aparırım uşaqlarımı her yaz. Her yay aparırım, gezdiririm dağları, o təbiyyətin gözelliklerini onlara gösteririm. Çok hoşlarına gelir. Şimdi Allah ne kadar ömür verir, biz Azerbaycanımızla beraberik. Her zaman adet ənənələrimizi bazarıq ki, yaşadaq, yaşatdıraq. Tabii. Bu Abdullah Şaiq'in bir güzel kupleti var. Deyir, vətəni sevməyən insan olmaz, olsa o şəxsdə vicdan olmaz. Yəni ki, vətəni sevməyən bir insan vicdansız olar. İkinci Qarabağ Savaşında bir Azərbaycan zəfər sağladı, bir utku sağladı, bir başarı qıldı. Şamil burada neler yaşadı, nə həyəcan yaşadı? Valla, çox həyəcan yaşadım, həqiqi mənada. Bizim, yani o sevinç gözyaşlarına boğuldunuz mu? Bəli, kesinlikle, dəfələrlə. Bizim mühtərəm prezidentimiz, yani Ali Başkomandanımız. O da sayın, çox sağ olsun, canı sağ olsun. Çox sağ olsun. Mən onun haqqında, atasının haqqında, özünün haqqında, Cümhurbaşqanımızın, prezidentimizin, Mehriban xanımın haqqında, yəni olan şeyləri mən, hətta müxalifət jurnalı olan Xudafəri jurnalına məqalələr yazdım. Yazdım. Ben inanırdım ki inşallah bir kahraman çıkıp bizim torpaqları azad edecek. Esas mesele odur ki bizim düşen papağımızı başımıza koydu. Bu gördüğünüz bahçede bizim Azerbaycanımızın memurları, bir sürü gelipler, buraya konak gelipler her zaman. Burada ağırlamışıq, burada oturmuşuq, söhbət eləmişik Azerbaycanla, sazımız elimizde, güzel güzel söhbətler eləmişik. Yani indi de şükürler olsun, Qarabağımızın 80%'ini düşmənin işğalından azad etmişik. Gün o gün olsun. Qarabağımızın o qalan 4 rayonu, 4 bölgəsində. Özellikle de ki, üst tarihde bunu artırmalıyam ki, günü gün olsun ki, o Səfəvi dönemində olan topraqlarımız elde edəcək, bütün Azərbaycanımız elde edəcək, Güneyli ve Kuzeyli. İnşallah, inşallah. Bütün Azərbaycanımız Allah'tan arz edirəm ki, Azərbaycanımız bütün olsun, o satılmış, peşkeş edilmiş torpaqlarımız, işgal olmuş torpaqlarımız, hamısını geri qaytaraq, şad firavan yaşayaq.
Türklə bərabər olaq, türk qardaşlarımızla. And olsun ki, ben o kadar sevinçliyim ki, bu Qarabağımız, bu 2. Qarabağ savaşında bizim zəfər kazanmağımız hakikaten bizim her bir insanımıza. Saygı değer, değerli soydaşlarımız. Bildiğiniz gibi Hollanda'dayım. Hollanda'da Rotterdam'dayız. Bir değerli dildaşımız, soydaşımız, çok sağ olsun, var olsun Şamil Bey. Şamil Bey Hollanda'da yaşamaktadır. Özü de iş adamıdır. Ancak burada olan, burada yaşayan Azerbaycanlılarla, Türklerle ilgilenir. Çok sağ olsun, var olsun. Keçenlerde Hollanda'ya geldiğimizde yaz bayramına bir 3 gün kalırdı. Yaz bayramı kutlamasında orada görüştük, tanıştık. Çok sağ olsun, var olsun, böyle çok sıcak kanlı. Gerçekten özellikle Azerbaycanımızı seven, dilimizi seven, varlığımızı seven, özellikle Hollanda'da yaşadığına bakmayarak, ancak Gəncə kökənlidir. Gəncədə, Gəncənin o Maral Gölündən, Maral Gölünün böyle o yam yaşılınlığı gerçekten dillerden dillere dolaşmaqdadır. Bugün Şamil Bey Rotterdam'da yaşamaqdadır. Hollanda'da yaşadığında da bu telli sazımız ve qopuzumuz her zaman her yere yettiğinde Şamil Bey ilədir. Şamil Bey her yerde de olsa, keçenlerde de bir danışığımız oldu bir çay masasında. Dedim ki, siz Hollanda'dasınız. Dedi, ben Hollanda'da da olsam her zaman benim ürəyim Azerbaycan'a çırpını. Hoş gördü Şamil Bey. Öz dilinizden eşitməliyəm. Biraz vurguladım. Dedim ki, Hollanda'dayıq, Rotterdam'dayıq. Neçə il bundan öncə buraya geldiniz? İlk öncə bütün Azərbaycanımızı, Türk dünyasını salamlayıram. Çox sağ olun, xoş gəlibsiniz, səfa gətirmisiniz. Mən 2000-ci ildən bəri Hollandiyada yaşayıram. Amma Azərbaycan kültürümüzü yaşadıram həmişə sazımla, sözümlə. Allah Azərbaycanımızı var eləsin. Deyir, vətən nə qədər yaxşı oldu, pis oldu, yenə vətəndir. Vətənimizi biz sevirik, vətənimizə canımız qurban. İlk önce Hollanda'dan deyim size. Hollanda Avrupa'nın en güzel güşelerinden biridir. Hollanda bilirsiniz, bildiğiniz gibi yaşıllıklar ülkesi, göller ülkesi. Hollanda'nı Hollandalılar cenneti çevirir. Arzu edelim ki, her bir Azerbaycanlı, her bir Türk'üm diyen insan birbirinden hemrey olsun, birbirine yakın olsun, birbirini sevsin. Vətən gözəldir, əlbəttə ki gözəldir. Amma həyatı da gətirib bizi bura. Mənim bir Azərbaycanım şeiri var. İstəyirəm onu sizə mən deyim. Buyurun. İcazə verir sizə. Söz sizdədir. Deyir, çox zamandır səndən ayrı qalmışam. Ey ana vətənim, Azərbaycanım. Şam kimi əriyib gül təksi olmuşam sənin həsrətindən, Azərbaycanım. Bir yanın Şirvandır, bir yanın Muğan. Almışıq hayfını düşmənlən, inan. Gözəl Qarabağım, o cənnət məkan. İndi azad oldu, Azərbaycanım. Birlik, bərabərlik yaraşır bizə. İnanma, qardaşım, hər yalan sözə. Ordumuz düşməni gətirdi dizə. Zəfər bizim oldu, Azərbaycanım. Özəlliklə də ki, gözlərimiz aydın. Bəlkə 2 il bundan öncə belə niskillər içərisində kavrulurduq. Qarabağ toprakları tapdaq altındaydı. Ancaq bayramımız bayrama qarışırdı. Yani 2 ildir, yani böyle bu yaz bayramı geldiğinde bir Qarabağ bayramını da kutluyoruz. Onun üzerine, yani buradan böyle bugün qopuz da sizin qoynunuzdadır. Bir baş sarı tel gelsin. Azərbaycanımızın sağlığına. Deyir, şəhidlərini xatirəmdə saxlarım. Deyir, şahitlerini xatirəmde sax, çok yaxşı. Biz hal-hazırda Hollanda'nın Rotterdam şəhərindəyik. Rotterdam bizdir. Mənim sazı artık en azından 40 ildir
yaşadıram her yerde. Uşaq vaxtından. Konsertlerde, toylarda, şenliklerde, bayramlarda. Şükürler olsun, hal-hazırda Hollandiya'da nüfuzumuz çoxalmaqdadır. Toylar, şenlikler hep beraber burada keçiririk yani. Özellikle bunu sormalıyam ki, yaklaşıklar, sular ve özellikle yamyaşıklık ölkəsidir. Ne kadar da bunun üzerinde biz danışsaq, yine de az yetiririk. Bugün doğanın qoynundayıq. Özellikle böyle ağaclar vardır. Türkleri yani dünyanın her yerinde getirdiğimizde orada iş adamları olsun, orada bir gözellik olsun, orada bir iş kursunlar. Ölkəsi, göller ölkəsi, her şey çok güzel. Ve özellikle çiçekler, ağaclar, özellikle bütün çiçekler, bitkiler, yan yaşıllıklar. Ne isterseniz, ne isterseniz var, var burada. Allah vətənimizi də, Azərbaycanımızı da hər bildi. Burada iş adamıyıq, işləyirik, çalışırıq, yəni xidmət edirik həm vətənimizə, həm də Hollandiya dövlətinə. Və bir də də özəlliyiz buydu ki, gerçəkdən bəlkə uykumda da görə bilməzdim. O günü, o axşam yaz... İstər Amerika'da olum, Avropada olum... Yaşatmalıyıq. Yaşatmalıyıq. Saz bizim gözəl gələnəyimizdir. Mən sazı artıq... En azından 40 ildir yaşadıram her yerde, uşaq vaxtından. Konsertlerde, toylarda, şenliklerde, bayramlarda. Şükürler olsun, hal-hazırda Hollanda. Gözəl oyda Azərbaycan oyunları, bütün gələnəklərimiz, görənəklərimiz, bayramın gələnəkləri, görənəkləri, orada göyləri, səmənləri, hər şeyi belə bir o quru yemişlər nə türlü sofralarda olurdu. Elə düşündüm ki, yəni bu məni çox-çox sevindirir. Toylardan, düğünlərdən bugünə qədər bəlkə bu 23 ilin içərisində çeşitli yerlərə getdiniz. Nələr oldu? Bir Azərbaycanlılar bir araya gəldiyində onların şənliklərindən anlatar mısınız? Yani o dil ister istemez yurt dışında aradan gider. Düz doğrudur. Biz yad ellerde de yaşasak, çeşitli ülkelerde de yaşasak, ama ilk önce dilimizi ve Azerbaycan'ı yaşatmak, yani bu bizim aslında gıdalanırıq. Yani çalışırıq, para kazanırıq. Bəli, bəli. Bunların bayraklarına da devletine de Hollanda hükümetinin çok büyük saygımız var, hürmetimiz var. Eyni öz vətənimiz kimi. 23 il yani az değil, bu ülkede yaşayırıq. Mənim uşaqlarım da. Dura bilmirdiler, yardımlar topluyordular. Burada ne işler gördünüz? İkinci Qarabağ Savaşında neler yaşadınız? Ne hayacanlar yaşadınız? Ve onun da o 44 günlük savaşta doğrudur. Üzüntülerimiz oldu. Tanrının saygısı, sevgisi buradan unutmayalım. Bütün 5'inde de Belçika'da orada bir toplanış oldu. Güney Azerbaycan. Biz ilə yani ya Anadolu da yaşayan Azerbaycan Türkleri olsun ya Kuzey Azerbaycan'a ve Güney Azerbaycan bir araya geldi. Yani bu derneklerin büyük bir yararı vardır. Getdi orada. Yani saygıdeğer, değerli soydaşlarımız, biz Hollandiya'dayız. Hollandiya'nın Rotterdam'ında bir değerli soydaşımız, dildaşımız Sayın Şamil Bey. Şamil Bey çok sağ olsun, var olsun. Bir neçə gün bundan öncə yaz bayramıydı. Yaz bayramında bir orada bir kutlama var idi. Orada bir şənlik töreni var idi. Oraya katılmıştık. Orada tanıştık. Sağ olsun, var olsun. Bizi Hollandiya'nın çok çeşitli bir bölgelerine bizi götürdü. Ve özellikle de ki, bugün oturduğumuz yer Şamil Bey'in deyə bilərəm ki, bağıdır, bağçasıdır. Her yer, yani Hollandiya'nın her bir yeri, her yere getdiyimizde bağ, bağça, güllər, çiçəklər, sonra göletler, sular ve özellikle yamyaşıqlıq ölkəsidir. Ne kadar da bunun üzerinde biz danışsaq, yine de az yetiririk. Bugün doğanın qoynundayıq. Özellikle böyle ağaclar vardır, gözəl böyle bir əsinti gəlir. Arxamızda belə bir suyun bir şırıltısı vardır. Gözəllik var, her yerde yamyaşıl var. Ve bir özellik vardı ki, Sayın Şamil Bey'in de qoynunda qopuzumuz, Azerbaycan'dan getirdiği bir qopuz vardır. O qopuzun
Mən bu gizlilərini, bu sırlarını soracağım. Buna görə ki, qopuz bizim varlığımızdır, dilimizdir, bizim kültürümüzdür, bizim keçmişimizdir. Deyə bilərəm ki, dilimizin varlığıdır. Xoş gördük sizi Şamil bəy. Öncə Hollandiyadan başlayacağıq. Haralısınız, nə zaman, kimsiniz, nə zaman gəldiniz? Doğrudur, yəni hər yerə getdiyimizdə bizim üçün bir övgüdür, bizim üçün bir şərəfdir. Azərbaycan türkləri yəni dünyanın hər yerində getdiyimizdə orada iş adamları olsun, orada bir gözəllik olsun, orada bir iş qursunlar. Bu da bizim üçün böyük bir varlıqdır. Yəni sizin zənginliyiniz ölkənin zənginliyidir, elimizin zənginliyidir. Buyurun, söz sizdədir. Öncəliklə təşəkkür edirəm. Çox xoş gəldiniz, səfalar gətirdiniz. Çox sağ olun, var olun. Mən Şamil Aydınoğlu. Mənim bir tərəfim Gədəbəy, Daşkəsən, Kəlbəcər, Gəncə. Gəldim Hollandiyaya. Burada qalası oldum, burada çalışıram. Evləndim, burada toy elədim. Şükürlər olsun, hər şey çox gözəl, çox yaxşı. Biz hal-hazırda Hollandanın Rotterdam şəhərindəyik. Rotterdam çox gözəl bir şəhər, Hollandanın ikinci şəhəridir. Gördüyünüz kimi yaşıllıqlar ölkəsi, göllər ölkəsi, hər şey çox gözəl. Və özəlliklə çiçəklər, ağaclar, özəlliklə bütün çiçəklər, bitkilər, yam yaşıllıqlar ölkəsi. Nə istərsiniz var burada. Allah vətənimizi də, Azərbaycanımızı da hər zaman gözəl eləsin. Amma bunu da deməliyəm ki, yəni Azərbaycanın da Muğanı, Zaqatalası, doğrudur. Burada bir gəlişmiş bir texnoloji vardır. Bütün yağmur suları, hər şeyi belə lağımlara salmışlar, kanallara salmışlar. Amma günü-günü olacaq ki, bizim də Azərbaycanın toprakları da bundan Hollandiya topraqlarından da qalan topraq deyil. Ya güney olsun, ya quzey olsun. Bəli, bəli. Çox sağ ol. Təşəkkür edirəm, İlyas bəy. Azərbaycanımızın hər yeri cənnətdir. Azərbaycanımızın hər bir tərəfi gözəldir. Hər yeri cənnət məkandır. Mən 2000-ci ildən bəri Hollandiyada yaşayıram, Rotterdam şəhərində. Artıq 23 ildir. Burada iş adamıyıq, işləyirik, çalışırıq. Yəni xidmət edirik həm vətənimizə, həm də Hollandiya dövlətinə. Və bir dənə də özəlliyiniz buydu ki, gerçəkdən bəlkə uykumda da görə bilməzdim. O gün o axşam yaz bayramının axşamında gəldiniz, belə tanışdıq. Çox sağ olun, var olun. Belə bir böyük bir ilgi göstərdiniz. Özəlliklə də ki, bu gün məni öz bağınıza və bağçanıza gətirmişsiniz. Dediniz ki, qopuz salıram. Ancaq Azərbaycandan çıxsam da amma bu qopuza hər gün çalıram, hər gün baxıram. Azərbaycanı burada da yaşadırsınız və özəlliklə də ki, Azərbaycanın bayrağını da arabanızda və öz yanınızda da gəzdirirsiniz. Bəli, doğrudur, doğrudur. Çox təşəkkür edirəm. Saz bizim bildiyiniz kimi ən gözəl musiqi sənətindən biridir. Deyə bilərəm ki, varlığımızdır. Bəli, varlığımızı hər zaman, hər yerdə, mən istər Amerikada olum, Avropada olum, yaşatmalıyıq. Saz bizim gözəl gələnəyimizdir. Mən sazı artıq ən azından 40 ildir yaşadıram hər yerdə, uşaq vaxtından. Konsertlərdə, toylarda, şənliklərdə, bayramlarda. Şükürlər olsun, hal-hazırda Hollandiyada nüfuzumuz çoxalmaqdadır. Toylar, şənliklər hep beraber burada keçiririk yani. Özellikle bunu sormalıyam ki, yaklaşık Hollandiya'da ne kadar Türk yaşayır? Azerbaycan Türk olsun ya Türkiye Türk olsun. Duyduğumdan dolayı burada bir şənlik olur, düğün olur. Böyle şənliklerimizde Türk şarkıları, türküler seslenir, mahnılarımız seslenir. Bu özü bir erdemdir, bu özü bir değerdir. Yani dünyanın her yerine de serpilsə, İlk öncə öz varlığımızı yaşatmaq, dilimizi yaşatmaq. Bəli, bu da gerçəkdən məni çox-çox sevindirir. Doğrudur, kəsinliklə, düz deyirsiniz. Allah canınızı sağ eləsin. Hollandiyada deyə bilmərəm nə qədər yaşadığını. Ən azından bir 30-40 min türk var. 4 minə yaxın da Azərbaycan türkü var. Bizim Güney Azərbaycandan da çox türklər var. Hamısı onların iş adamı, doktorlar var, həkimlər var.
Ondan sonra ne bileyim polisdə işləyənlər var. Nazirlikdə. Bəli, çeşitli yerlərdə işləyənlər var. Yəni ki, hər şey çox gözəl, mükəmməl. Şükür Allah'a. Doğrudur. Özəlliklə bu gün bu qopuzuzu ilə bizə hangi bir havanı çalacaqsınız? Sizin... Mən istərdim ki, baş sarı telli olsun. Baş da, mənim gözüm. Buyurun, söz baş sarı tel bizim saz sizdədir, qopuz sizdədir. Çox sağ olun. Allah razı olsun. Mənim bir şair mənim üçün bir şeir yazmışdı. Doğrudur. Mənim Və özəlliklə də ki, gözəl belə qoşuqlarınız var, qoşmalarınız var, şeirləriniz vardır. Bəli. O şeirlərdən də bizim bəli. O dəyərli izləyicilərimizi bir qonaq edəsiniz. Sonra başlı, da qopuzun başlı. Üzərində görə o tellər nə çalacaq? İnşallah. Şair mənim üçün bir şeir yazmışdı. Deyir, Gədəbəy, Kəlbəcər, Daşkəsən elin, Gəncə vətənindən üçdü Şamilim. Mindi təyarəyə qalıqdı göyə, hansı qürbətələ düşdü Şamilim. Eldən aralanıb, elə qatılıb, fikirdən alnında düyün çatılıb. Qohuma, qardaşa arxa tapılıb, yad eldə gəzməyə quşdu Şamilim. Levli Cəfər əzəl gündən havalı, fələk ilə müdam olub davalı. Evi Quranlıdır, əli dualı. Azərbaycanın ən gözəl oğlu Şamilim. Çox sağ olun, var olun. Çox sağ olun, siz də sağ olun. Alqışlar olsun Azərbaycanımızın oğlanlarına, qızlarına, igidlərinə və dəyərli elimizə. Çox sağ olun, təşəkkür edirəm. Mən bir dənə də bir Azərbaycanım şeiri yazmışdım. Onu 2012-də yazmışdım, amma indi yeni versiyasını deyəcəm. Buyurun. Seyircilərimiz də şad olsun. Deyir, çox zamandır səndən ayrı qalmışam, ey ana vətənim Azərbaycanım. Şam kimi əriyib gül təksə olmuşam sənin həsrətindən Azərbaycanım. Bir yanın Şirvandır, bir yanın Muğan. Almışam hayfını düşməndən inan. Gözəl Qarabağım, o cənnət məkan bir gün azad olacaq Azərbaycanım. Yəni bir gün azad oldu Azərbaycanım. Birlik, bərabərlik yaraşır bizə. İnanma qardaşım hər yalan sözə. Ordumuz düşməni gətirdi dizə. Zəfər bizim oldu Azərbaycanım. Bülbüllər şad olmaz heç vaxt qəfəsdə. Gözlərim yollarda, qulağım səsdə. Şamiləm, dərdindən olmuşam xəstə. Bu qürbət ellərdə Azərbaycanım. İndi sizin üçün bir baş sarı tel ifa edeyim, siz feyzə bolun. Baş sarı tel gəlsin, dəyərli izləyicilərimiz. Yəni hər yerə getdiyimizdə çox belə bəlkə deyə bilərəm dünyanın və özəlliklə Avropa qıtası olsun, Amerikalı olsun, Amerikada yaşayan Azərbaycan türkləri olsun, hər yerə getdiyimizdə bu qopuz gedər. Buna görə ki, bu qopuz bizim qanımızdadır, bizim varlığımızı daşıyan bir qopuzdur. Biz bu havalar ilə, biz bu mahnılar ilə böyüdük. Bəsləndik, yəni bizim ruhumuzu oxşayan bir qopuz vardır. Mən çox-çox sevinirəm Hollandiyada da olsaq, Rotterdamda da olsaq, ancaq elə düşünürəm ki, Maral gölünün qoynundayıq. Gün o gün olsun ki, Maral gölündə birlikdə bərabər. Buyurun. Thank you.
Sayın Şamil Bey, özellikle burada Azerbaycan Türklerinin ad günü olur, doğum günleri olur, şenlikler olur, toylar olur, düğünler olur ve özellikle bayramlar olur. Bəli. Birine ben görgü tanığı oldum. O gün yaz bayramını gördüm. Orada olan soydaşlarımız, dildaşlarımız, herkes bir araya gelmişti. Gözel oyda Azerbaycan oyunları, bütün gelenehlerimiz, görenehlerimiz, bayramın gelenehleri, görenehleri orada... Göyləri, səmənləri, hər şeyi belə bir o quru yemişlər nə türlü sufralarda olurdu. Elə düşündüm ki, bəlkə köyümüzü Hollandiyaya, Rotterdam'a gətirmişik. Və özəlliklə siz o düğünlərdən nələr gördünüz? Bilirəm ki, qopuz vardır. O qopuzu belə bir düğün olur soydaşlarımızın. Gedirsiniz orada dilimizi, varlığımızı yaşadırsınız. Bu çox-çox önəmlidir, dəyərli soydaşlarımız. Hər yerə getdiyimizdə varlığımızı, dilimizi yaşatmaq. Bu bizim üçün bir büyük bir yarardır, büyük bir erdemdir. Yani eğer biz varlığımızı dünyanın her yerine serpilse, ona özen göstermese, dikkat göstermese o varlık silinir. Buna göre ki bugün sizin evinizde qopuz olduğunda o uşaq buradaki oğlunuz, kızınız görür de o uşaqlar, Azerbaycan uşaqları görür ki qopuz vardı. Bunu sorurlar ki bu neydi? Mesela bir ata anlatır ki bu bizim milli çalgımızdır. Bu evet. Bizim qopuzumuzdur. Bunda bir dəyər vardı. Yani bu beni çok sevindirir. Toylardan, düğünlerden bugünə qədər bəlkə bu 23 ilin içərisində çeşitli yerlere getdiniz. Neler oldu? Bir Azərbaycanlılar bir araya gəldiyində onların şənliklərindən anlatar mısınız? Genellikle Azərbaycanın toyları bildiğiniz kimi bambaşka olur. Doğrudur. Yani Azərbaycanda... Yani Rotterdam'da, Hollanda'da olan. Rotterdam'da, yani Rotterdam'da olsun. Bəli, Rotterdam'da olsun, Amsterdam'da olsun veya da Utrecht'da olsun, her oğlu olsun. Doğru. Azərbaycan toylarında bizim adetənələrimiz necədirsə Azərbaycanda, burada deyil, yaşadırıq onu. Bayramlarımızdır, Novruz bayramıdır, ondan sonra başka bayramlarımız yani. Adetənələrimizi heç bir zaman unutmarıq. Mən öz uşaqlarıma da, qohum əqrabalarıma, dostlarıma, tanışlarımın uşaqlarına da bu bizim kültürümüzü aşılamaq istəyirəm. Hər zaman aşılamağa çalışıram. Doğrudur. Yani o bizim borcumuzdur, milli bizim borcumuzdur. Çünki dilimizi ayaq üstə tutmasa, onu gücləndirməsə, yani o dil istər istəməz yurt dışında aradan gedər. Düz, doğrudur. Biz yad ellərdə də yaşasaq, çeşitli ölkələrdə də yaşasaq, amma ilk öncə dilimizi və Azərbaycanı yaşatmaq, yani bu bizim ailəmizdən ön plandadır. Yani çünki dilimiz olmasa, varlığımız olmasa ailəmizin heç bir anlamı yoxdur. Özümüzün bizim anına heç bir anlamımız qalmaz. Tamamilə doğrudur. Tamamilə doğrudur. Mən öz uşaqlarımı hər zaman deyirəm ki, bax siz Azərbaycanlı olduğunuzu, Türk olduğunuzu heç vaxt unutmayın. Unutmayacaqsınız. Onlar da elə böyüyür, Allah'a şükürlər olsun. Mən hər zaman evimdə Azərbaycan dilində danışaram. Azərbaycan Türk dilində danışaram, Azərbaycan dilində. Amma çöldə bayırda əlbəttə ki biz başqa dövlətdə yaşayırıq. Onların dilini bilmək mütləq lazımdır. Kesinlikle. Kesinlikle lazımdır. Ona göre yaşadığın her bir ülkede o ülkeye hürmet etmek lazımdır. Doğru. O ülkenin taşını da torpağını da sevmek lazımdır. Eyni vətənin kimi. Doğru. Çünkü burada yeyirik, burada buranın havasından qidalanırıq. Yani çalışırıq, para kazanırıq. Bəli, bəli. Bunların bayraqlarına da, devletinə də, Hollanda hükümetinin çok büyük saygımız var, hürmetimiz var. Eyni öz vətənimiz kimi. 23 il yani az değil. Bu ülkede yaşayırıq. Mənim uşaqlarım da elə büyüyür. O şeydə, o ruhda büyüyürlər. Azərbaycan uğrunda. Mesela sevirlər. Mən Azərbaycana aparırım uşaqlarımı. Hər yaz, hər yay aparıram. Gəzdirirəm dağları, o təbiətin gözəlliklərini onlara göstərirəm. Çox xoşlarına gəlir. İndi Allah nə qədər ömür verir, biz Azərbaycanımızla bərabərik. Hər zaman adət-ənənələrimizi bacarıq ki, yaşadaq, yaşatdıraq. Sayın Şamil Bey, ikinci Qarabağ Savaşı ortaya çıxdı. Gerçekten çox-çox sevindirdi. Yani gözlerimiz aydın olsun. İkinci Qarabağ Savaşı'nda Hollandiyadaydınız. Orada, burada olan soydaşlarımız bilirəm ki, əl-ələ verdiler. Yani gerçekten yani yerlərində dura bilmirdiler. Yardımlar topluyordular. Burada nə işler gördünüz? İkinci Qarabağ Savaşı'nda neler yaşadınız? Nə həyəcanlar yaşadınız? Və onun da o 44 günlük savaşda doğrudur. Üzüntülərimiz oldu. Tanrının saygısı, sevgisi buradan unutmayalım. Bütün
şehitlerimizin, gazilerimizin üzerinde olsun. Ancak bir sevinç bayramı yaşadı. O sevinç bayramını burada Hollandiya'da ne türlü yaşadınız? Bəli, çok güzel söylediniz. İkinci Qarabağ Savaşı'nda biz həmrəy olduq. Her yerde piketler geçirdik. Bəzi dövlət qurumlarının önünde, Ermənistan səfirliyinin önünde. Yani burada Azərbaycanlıların birliği çok güzeldi, mükemmeldi. Burada bizim Azərbaycan cəmiyyəti var, Hollanda'da, bir şey de Rotterdam'da. Elsevər Məmmədovdu, başkanı. Doğru. Her zaman dəstəkləmişik. Ondan sonra Lahey'də İlham Aşkın Bey. Her zaman, her ikisini her zaman dəstəkləmişik. Ve özellikle de ki, buradan Sayın İlham Bey'e de, Elsevər Bey'e de saygılarımızı, sevgilerimizi sunarım. Keçenlerde de bu ayın 25'inde de Belçika'da orada bir toplanış oldu Güney Azərbaycan. Biz ilə yani ya Anadolu'da yaşayan Azərbaycan türkləri olsun, ya Kuzey Azərbaycan'a və Güney Azərbaycan bir araya geldi. Yani bu dərnəklərin büyük bir yararı vardır. Getdi orada, yani Bruxelles'in sokaklarında dünyaya haykırdık ki, biz Türk'üz, biz Azərbaycanlıyıq. Bizi hiçbir zaman FAS rejimi boyunduruq altında saxlaya bilməz, bizi kölə edə bilməz. Gerçekten benim için bir onur verici, çok güzel, böyle ne deyim, böyle çok bir anlam taşıdı, büyük bir erdem taşıdı. Yani bir başarıdır. Yani bir araya geldiğimizde bir atasözü var, deyirlər ki, el gücü sel gücüdür. Yani tamamıyla büyük doğru. Bir elimiz vardı, o birliğimiz olmalıdır. Yani o birlik olduğunda biz büyük bir güc oluruz. Tamamıyla doğru deyirsiniz. Biz 2. Qarabağ Savaşı'nda her bir Azerbaycanlı ne kadar imkanı varsa, yani özü gedebilmesə de maddi durumdan dəstək oldular qazilərimizə, şahid ailələrinə, əskərlərimizə. Yəni mənəvi olsa da dəstək verdi. Həm maddi, həm mənəvi. Bu bizim borcumuzdur. Bu bizim vətən borcumuzdur. Vətən yəni vətənsiz insan olmaz. Mənası yoxdur, yəni, anlamı yoxdur. Tabii. Bu Abdullah Şaiqin bir gözəl kupleti var. Deyir, vətəni sevməyən insan olmaz, olsa o şəxsdə vicdan olmaz. Yəni ki, vətəni sevməyən bir insan vicdansız olar. İkinci Qarabağ Savaşında bir Azərbaycan zəfər sağladı, bir utku sağladı, bir başarı qıldı. Şamil burada nələr yaşadı, nə həyəcanı yaşadı? Valla, çox həyəcan yaşadım, həqiqi mənada. Bizim, yani o sevinç gözyaşlarına boğuldunuz mu? Bəli, kesinlikle, dəfələrlə. Bizim mühtərəm prezidentimiz, yani Ali Başkomandanımız, o da çok sağ olsun, canı sağ olsun. Çok sağ olsun. Ben onun hakkında, atasının hakkında, özünün hakkında, Cumhurbaşkanımızın, prezidentimizin, Mehriban Hanım'ın hakkında, yani olan şeyleri ben, hatta müxalifət jurnalı olan Xudafərin jurnalına məqaleler yazdım. Yazdım. Ben inanırdım ki, inşallah bir kahraman çıxıb bizim torpaqları azad edəcək. Esas mesele odur ki, bizim düşen papağımızı başımıza koydu. Bizi o kadar sevinci yaşattı ki, Allah'tan arz edelim ki, o sevinci o bizim Ali Başkomandanımızın ailesi de o sevinci yaşasın. Her zaman. Çok sağ ol, Güran, var ol. Gerçekten o sevinci, yani dünya Azerbaycanlılar yaşadı. Her şeysin ki, kanında Azerbaycan Türk kanı var idi, yaşadı. Bəli. Ancak o kanı bozuklar da üzüldüler, onlar da utandılar. Ona her zaman mesela olur, bazıları vardır ki, yani çok çalışırdı ki orada ermeniler böyle bir orada üstünlük kılsın. Ama onların bütün dilekleri, onların arzuları hamısı gözünde kaldı. Buna göre ki biz her bir zaman keçmişte Böyük Səlcuqluların, Atabayların, Elxanların, Səfəvilərin, Qaraqoyunluların, Ağqoyunluların, Afşarların, Qacarların o devletleri, o hakimiyyətleri, o imperatorlukları quran Azərbaycan türkləriyiz. Azərbaycan türkləri qanın verər, torpaq verməz. Bunu da biz ispat elədik, kanıtladık ki, nə türlü o ərgən igidlərimiz, gerçekten o bahadırlarımız, o alparlarımız, o qızıl qanlarını avıclarına koydular, düşmanın önündə
gerçekten bir halay çektiler. Belki deyirdik ki, Karoğlu dastanında ne türlü olabilir? Karoğlu qopuzu çalırdı, orada 7777 dəli gedirdi düşmanın qabağında halay çekirdi. Gerçekten onu 2. Qarabağ Savaşında o dəstanı yazdılar. O igidlerimiz, o əsgərlərimiz, o döyükçülərimiz getdilər düşmanın qabağında. Eylə bir halay çektiler, düşmanı dizə çöktürdüler. Sizden bir, onların bir şərəfi için, şanı için bir hava gelsin. Buyurun. Bu gördüğünüz bahçede bizim Azerbaycanımızın memurları bir sürü gelirler. Bura qonaq gelirler her zaman. Burada ağırlamışıq, burada oturmuşuq, söhbət eləmişik Azerbaycandan, sazımız elimizde. Güzel güzel söhbətler eləmişik. Yani indi de şükürler olsun, Qarabağımızın 80%'ini düşmənin işğalından azad etmişik. Gün o gün olsun. Qarabağımızın o qalan 4 rayonu, 4 bölgəsində. Özəlliklə də ki, üstəlik də bunu artırmalıyam ki, günü-gün olsun ki, o Səfəvi dönəmində olan topraqlarımız əldə edəcəyi, bütün Azərbaycanımız əldə edəcəyi, Güneyli və İnşallah, Kuzeyli. İnşallah, inşallah. Bütün Azərbaycanımız Allahdan arz edirəm ki, Azərbaycanımız bütün olsun, o satılmış, peşkeş edilmiş torpaqlarımız, işğal olmuş torpaqlarımız hamısını geri qaytaraq, şad firavan yaşayaq. Türk'le beraber olaq, Türk kardeşlerimizle. And olsun ki, ben o kadar sevinçliyim ki, bu Qarabağımız, bu 2. Qarabağ Savaşında bizim zəfər kazanmağımız hakikaten bizim her bir insanımıza ruh verdi. Elə bir ki, yeniden yaşattı. Doğrudur. İnşallah bizim Güney Azərbaycanlılarımız da bu Farsın əsarəti altından çıxar. Fars İmperiyasının əsarəti altından çıxar, birleşer. Qovuşar öz milletine, öz torpaqlarına, öz kardeşlerine, öz bacılarına. İnşallah gün o gün olsun. Allah'ın izniyle o da olur. Her şey güzel olacak. Yani biz o dileklerle, o ümitlerle, o arzularıyla yaşayırıq. Gün o gün olsun ki, büyük bir Azerbaycanımız olsun. Olacak. Buna göre ki, keçmişte de ne türlü ki, başarı sağlayan Azerbaycan Türkleri var idi. O boyunduruq altında olan toprakları da elde edeceği. Gün o gün olacak ki, büyük bir Azerbaycanımız olacak ve özellikle de Türk dünyamız olacak ve bir Turanımız olacak. O da qurulmaqdadır. Saygılarımı, sevgilerimi sunarım. Değerli soydaşlarımız, bizden ayrılmayın. Bugün değerli soydaşımız ile birlikte diyebilmem ki, ben Şamil Bey'in qonağıyam. Yani gerçekten var olsun, sağ olsun. Bana elə bir erdem gösterdi, elə bir yani bir güzellik sergiledi, böyle bir gönlümü oxşadı. Sağ olsun, var olsun. Beni Rotterdam'ın ve Hollandiya'nın çoxlu yerlerine götürdü, gezdirdi, ilgilendi. Çalışıram ki her yere gittiğimizde orada olan soydaşlarımızla ilgilenim, verilişler hazırlayım. O verilişlerin çok çok yararı vardır. Buna göre ki amac odur ki her yerde olursuz olun. Dünyanın her yerinde iş adamı olun, gedin, oradan kazanın. Ancak bir şey vardır. Azerbaycanımızı
və türkcəmizi qoruyub və yaşatmaq. Buna görə ki, bəlkə biz bu dünyadan gedəcəyik, amma o bizim dilimizin varlığımız qalacaq, o bizim ruhumuzdur, o bizim tinimizdir. Onu biz yaşadacağıq. Buna görə ki, o varlığı bizə anıt qılan ulu babalarımız, ulu dedələrimiz olmuş, biz də onları gələcəyimizə, onlara miras buraxacağıq. Dilimiz varlığımızdır, türkçəmiz sağlığımızdır. Türk olub, türk yaşamaq son sözümüzdür. Buna görə ki, son sözümüz budur. Dünyanın hər yerində olur olsun, dilimizi, varlığımızı qorumaq bizim borcumuzdur. Bizdən ayrılmayın, birazdan sonra Sayın Şamil bəy yenə də anlatacaqları vardı, yenə də onları ANTV-yə yansıdacaqam. Belə bir proqramlar yenə də başqa ölkələrə getdiyimdə onları proqramlar oluşturacaqam, verilişlər hazırlayacaqam, onları sizlərə sunacaqam. Saygılarımı, sevgilərimi sunarım ANTV aparıcısı Elyaz Yekənlə. Əsən qalın. 23 il yəni az deyil, bu ölkədə yaşayırıq. Mənim uşaqlarım da dura bilmirdilər. Yardımlar topluyordular. Burada nə işlər gördünüz? İkinci Qarabağ savaşında nələr yaşadınız? Nə həyəcanlar yaşadınız? Və onun da o 44 günlük savaşda doğrudur. Üzüntülərimiz oldu. Tanrının saygısı, sevgisi buradan unutmayalım. Bütün 5-də də Belçika'da orada bir toplanış oldu. Güney Azərbaycan. Biz ilə yani ya Anadolu da yaşayan Azərbaycan türkləri olsun ya Quzey Azərbaycan və Güney Azərbaycan bir araya gəldi. Yani bu dərnəklərin böyük bir yararı vardır. Getdi orada. Yani özü gedə bilməsə də maddi durumdan dəstək oldular qazilərimizə, şəhid ailələrinə, əskərlərimizə. Yani mənəvi olsa da dəstək verdi. Həm maddi, həm mənəvi. Bu bizim borcumuzdur. Bu bizim vətən borcumuzdur. Vətən prezidentimiz, yəni Ali Baş Komandanımız. O da sayın, çox sağ olsun, canı sağ olsun. Çox sağ olsun. Mən onun haqqında, atasının haqqında, özünün haqqında, Cümhurbaşqanımızın, prezidentimizin, Mehriban xanımın haqqında, yəni olan şeyləri mən hətta müxalifət jurnalı olan Xudafərin jurnalına məqalələr yazdım. Yəni çox çalışırdı ki, orada ermənilər belə bir orada üstünlük qılsın. Amma onların bütün diləkləri, onların arzuları hamısı gözündə qaldı. Buna görə ki, biz hər bir zaman keçmişdə böyük səlcuqluların... Mən hətta müxalifət jurnalı olan Xudafərin jurnalına məqalələr yazdım. Yazdım. Mən inanırdım ki, inşallah bir qəhrəman çıxıb bizim torpaqları azad edəcək. Əsas məsələ odur ki, bizim düşən papağımızı başımıza qoydu. Ayların... Elxanların, Səfəvilərin, Qaraqoyunluların, Ağqoyunluların, Afşarların, Qacarların o devletleri, o hakimiyyətləri, o imperatorluqları quran Azərbaycan türkləriyiz. Azərbaycan türkləri qanın verər, torpaq verməz. Bunu da biz ki, üstəlik də bunu artırmalıyam ki, günü-gün olsun ki, o Səfəvi dönəmində olan topraqlarımız əldə edəcəyi, bütün Azərbaycanımız əldə edəcəyi, Güneyli və Quzeyli. İnşallah, inşallah, inşallah. Bütün Azərbaycanımız Allahdan arz edirəm ki, yəni indi də şükürlər olsun, Qarabağımızın 80%-ni düşmənin işğalından azad etmişik. Gün o gün olsun, Qarabağımızın o qalan 4 rayonu 4 bölgəsində. Özəlliklə də ki, üstəlik də bunu artırmalıyam ki, günü-gün olsun ki, qovşar öz millətinə, öz torpaqlarına, öz qardaşlarına, öz bacılarına. İnşallah gün o gün olsun. Allahın izni ilə o da olur. Hər şey gözəl olacaq. Yəni biz o diləklər ilə, o ümidlər ilə, o arzular qonağıyam. Yəni gerçəkdən var olsun, sağ olsun. Bənə elə bir ərdəm göstərdi, elə bir, yəni bir gözəllik sərgilədi, belə bir gönlümü oxşadı. Sağ olsun, var olsun. Bəni
Rotterdam'ın ve Hollandiya'nın çoxlu yerler. Yine de onları Antv'ye yansıtacağım. Böyle bir programlar yine de başka ülkelere gittiğimde onları programlar oluşturacağım. Verilişler hazırlayacağım. Onları sizlere sunacağım. Saygılarımı, sevgilerimi sunarım. Antv aparatçısı Elyaz Yekenli. Esen kalın.